edərsiniz. Asan Radio və Azərbaycan Beynəlxalq Bankı təqdim edir. Bank saatı. Hər vaxtınız xeyir. Mən Əli Əhmədov sizi Asan Radyoda salamlayıram. Asan Radio və Azərbaycan Beynəlxalq Bankının birgə layihəsi olan Bank Saatı verişindəyik. Verişimizin məqsədi əhalini bank və maliyyə xidmətlərinə tanış etmək, eləcə də maliyyə savadlılığının yüksəlməyinə dəstək olmaqdır. Biz həmişə burada əhali üçün faydalı olan maraqlı yenilikləri açıqlayırıq və bugünkü mövzumuz xüsusilə əhali üçün və bank müştəriləri üçün, kart sahibləri üçün çox vacibdir. Hətta belə deyədik ki, nadir hallardan biri olaraq bankdan çox müştərilərin özünə faydalıdır. Deməli, bugün biz kəşbək xidməti haqqında danışacağıq. Kəşbək xidməti haqqında demək olar ki, bütün bank kartı istifadəçiləri eşidiblər, amma əksəriyyəti belə məlum olur ki, hələ tam məlumatlı deyirlər və çalışacaq bu boşluğun aradan qalxmasına kömək eləyək. Və bizim bugünkü həmsöhbətimiz Azərbaycan Beynəlxalq Bankının Pərakəndə Biznesin İnkişafı Departamentinin direktor müavini Elşən Cəfərovdur. Hər vaxtınız xeyir, Elşən müəllim. Hər vaxtınız xeyir. Hoş gəlmişsiniz bizim verişə. Təşəkkür. Və biz bilirik ki, ölkədə indi bu dəqiqə kəşbək bankların əsas fokuslandığı sahələrdən biri də kəşbəkdir. Sadə bir dildə deyim, Elşən müəllim daha dəqiq izah eləyəcək. Yəni biz kartla əməliyyat aparırıq, sadə desək alver eləyirik, nəsə pulunu ödəyirik və ödədiyimiz məbləğin bir hissəsi bizə geri qayıdacaqdır. Ümumiyyətlə gələnlə bu sahədə çox ciddi yeniliklər gözlənilir. Digər kəşbəklər də var, yəni bu ümumiyyətlə kart sahiblərinin qazanacağı üsullar var və biz bunu indidən bəzi məsələlərlə izah eləyəcəyik sizə. Elşən müəllim, bildiyimizə görə Azərbaycan Beynəlxalq Bankının yeni bir kampaniyası var. Kampaniya deyəndə ki, daha dəqiq daimi bir proqrama başlamışsınız. Bu, qayığı keçiş proqramdır və bu, kəşbək proqramıdır. Detallarını mən biləm, amma istəyərdim ki, siz özünüz açıqlayasınız. Bu, kəşbək proqramı nədən ibarətdir, nəyi əhatə eləyir, bu barədə məlumat verərdiniz. Ondan əvvəl dinləyicilərimizə xatırlatmaq istəyirəm ki, onlar öz suallarını, deməli 012 56 56 100 nömrəsi şəhər telefonuna və 070 65 56 100 nömrəsi ilə WhatsApp-a yaza bilərlər. Bizim verişimiz həm də radioda deyil, deməli Asan Radio və Azərbaycan Beynəlxalq Bankının Facebook səhifəsində video formatda yayımlanır. Suallarınızı orada yaza bilərsiniz, cavablandıracaq. Buyurun, Elşən müəllim. Bir daha salamlar. Sizin də qeyd etdiyiniz kimi kəşbəki belə sadə dildə izah etmiş olsaq, bu adından da göründüyü kimi kəş, nağd, belə deyək, vəsaitin bəlkə geri dönməsi deməkdir. Beynəlxalq Bank həm belə ölkədə cərəyan edən belə deyək, nağdsız ödənişlərin təşviqi istiqamətində baş verən dəyişiklikləri dəstəkləmək, digər tərəfdən öz müştərilərini daha da maraqlandırmaq, maraqlı etmək üçün sizin də qeyd etdiyiniz kimi bu kəşbək əsaslı qayğıkeş, qayğıkeş də adlandırırıq onu biz. Belə bir qayğıkeş, bəli, klubu belə bir klubu yaratdıq. Belə bir proqramı artıq müştərilərimizə artıq 2 gündür ki 2 gündür başladı. Bəli, bəli, xidmətinə verdik. Bizə aldığımız belə deyək, rəylər, şəhərlər bizi sevindirir. Kifayət qədər belə deyək, müsbət rəylər almışıq. Lap yaxşı. Amma şərtlərini deyin. Şərtlər nədən ibarətdir? Deməli, az öncə sizin də qeyd etdiyiniz kimi müəyyən təsərrüfat subyektləri var ki, yəni bu istər restoran, istər mağaza, supermarket, İYŞ, ictimai bir İYŞ sahəsi və s. Hətta yanacaq doldurma məntəqəsi belə ola bilər ki, həmin təsərrüfat xidmət subyektlərində Azərbaycan Beynəlxalq Bankının kartları ilə nağdsız alış-veriş edən müştərilərin kartlarına kartla, kartla, plastik kartla alış-veriş edən müştərilərin kart hesablarına alış-veriş məbləğinin müəyyən bir hissəsi, yəni hal-hazırki tərəfdaşlar siyahısına baxmış olsa 10% dək hissəsi kartla hesabına dərhal geri qayıdır və dərhal geri qayıdır dedim. Yəni buna da bir stres eləmək istəyirəm ki, müştərilər bunun üçün belə deyək, növbəti günü, bir 3 günü və yaxud bir 4 günü gözləmək məcburiyyətində deyil. Buna ehtiyac yoxdur. Müştərilər əgər SMS xəbərdarlıq xidmətinə qoşulmuşdursa, dərhal belə bir alış-veriş haqqında SMS aldığı zaman SMS mətninin sonunda da pul oturur onların hesabına. Pul məbləği də belə deyək, öz əksini tapır SMS-də. Eyni zamanda İBAN mobil əlavəsi üzərindən də belə deyək, öz kəşbək əməliyyatlarına nəzarət eləyə bilərik. Görə biləcəklər. Gəlin misalla izah eləyək daha aydın olması üçün. Deməli mən Beynəlxalq Bankın müştərisiyəm. Kartından gedirəm hansısa mağazaya, tutaq ki, ya
telefon mağazası da bəli, var beləsi. Var, əlbəttə var. Ya restoran mı deyə, bəli, adi mağaza, ərzaq hətta mağazasında. Bəli, bəli, bəli. Gedirəm ora, ödənişi kartla eləyəndə onun neçə faizi qayıdır mənim kartıma? 10% edir. Bu təsərrüfat 10% qədər. Bəli, bəli. Tərəfdaşlıq edən məsələnin belədir, anlaşmasından asılıdır. 1%-dən 10% qədər belədir, bu məbləğ rəqəm dəyişir. Yəni onlar deyə bilməzlər ki, hansısa məbləğ varmı ki, məsəl üçün bəzən olur ki, deyirlər, hansısa məbləğdən yuxarı əməliyyat aparmalısan ki, olsun. Xeyr, mən indi adını çəkməyəcəm. Bu gün biz məsəl bir endirim olan bir mağazada bizim əməkdaş idi. Nağdsız alış-veriş etdik, kartla ödəniş etdik. Heç bir məbləğ məhdudiyyəti yoxdur və yaxud əgər endirim varsa bu tətbiq olunmur, belə bir məhdudiyyət də yoxdur. Proses avtomatik olaraq baş verir. Yəni 1 manatlıq mal alanda da 10 qəpiyə qədər qayıda bilər. Bəli, tamamilə. Tutaq ki, məsəl üçün 100 manatlıq əməliyyat olanda nə qədər vəsait qayıdır hesaba? Deyərik ki, mümkün nümunədə desəm, 10 manat dərhal hesaba qayıtmış olur. Amma bu 10 manat həmişə olmur. O asıldır əməkdaşlıqdan. Tamamilə doğrudur. Fərqi var hansı post terminal var o obyektdə, yoxsa necə? Mütləq şəkildə biz belə deyək, bu layihənin bu proqramı o klubu müştərilərimizə təqdim edən zaman mütləq şəkildə orada da qeyd etdi ki, bir mənalı qayda Azərbaycan Beynəlxalq Post Terminalı tələb etsinlər. Çünki bu mexanizm məhz bizim banka məxsus olan, Azərbaycan Beynəlxalq Bankına məxsus olan post terminalda avtomatik baş verir. Aydındır. Mən xatırladım ki, bizim verilişimiz Facebook səhifəsində də canlı yayımlanır və tamaşaçılar istəsələr öz suallarını bu kampaniya ilə bağlı və ümumiyyətlə bu mövzu ilə bağlı fikirlərini yaza bilərlər. Biz əhalinin arasında bir sorğu keçirdik. Ümumiyyətlə kəşbəx xidməti o qədər də köhnə xidmət deyil, yeni yaranıbdır və bu yenicə artıq özünü doğrultmağa başlayıb. Sorğu keçirdik, görək bizim əhali ümumiyyətlə kəşbəx xidmətinin nə olduğunu bilirmi, istifadə edirmi? İndi biz həmin sorğunu dinləyək, yenidə studiyaya qayıdarıq. Sorğudasan. Kəşbəx nədir və ondan istifadə etmisiniz? Elə biriniz dəfə eləsin dilinizdən eşitirəm. Anlayışımız yoxdur. Bilmirəm, yalan deyirəm valla. Cashback? Yox, elə bir layihə haqqında indiyə qədər məlumatım yox idi. Amma yaxşı bir şeydir, yaxşı layihədir məncə. Xeyr, bilmirəm. Mən firmadan mal alıram. Ödədiyim pulun illik 5%-i mənə qayıdır. Mən cashbacki bu qədər bilirəm. Pul qabı kimi bilirəm. Yox, bilmirəm. Mən hansı bir şeyini istifadə edirdim. O, elə bir ki, ödədiyimin 10% mənə qaytarırdı. Bəzi şeydə, mağazalarda falan olurdu. Necə deyim, Android-in uyğulama vardı, onu indirmişdim. Mənə gəlirdi, məsəl üçün, restoranlarda, hansı bir şeydə. Xərclədiyim 10% mən qazanırdım. Bu qabı. Hər hansısa xərclədiyimiz məbləğin bir hissəsi, 1%-nin geri qaytarılmasıdır. Birinci dəfə eşitdim, xəbərim yoxdur. Elə biriniz dəfə eləsin, dilinizdən eşitirəm. Anlayışımız yoxdur. Asan Radio və Azərbaycan Beynəlxalq Bankı təqdim edir. Bank Saatı. Bir Eşən müəllim, dinlədik. Məlum oldu ki, əhalinin böyük hissəsinin cashback anlayışı demək olar ki, yoxdur. Bəziləri vardı, istifadə edirdilər. Bəli. Sizcə niyə belədir? Onlar kartdan istifadə edənlər də çoxdur ölkədə. Bildiyimə görə bir 5-6 milyona yaxın kart istifadəçisi var. Amma adamların xəbəri yoxdur bundan. Belə deyək, bu innovativ həllər, belə deyək, müştərilər üçün bu maraqlı, müştərilərə maraqlandıran kampaniya son dövrlərdə biraz da öz aktuallığını qazanıb. Sizin də qeyd etdiyiniz kimi, əslində çoxdan tətbiq olunan xidmət deyil, yeni-yeni artıq tətbiq olmağa başlamışdır. Məsələn, yəqin ki, bundan da, amma sevindirici aldı ki, məlumatlı olanlar da var idi, təbii ki. Bəli, mən bir şey dinləyicilərimizin nəzərinə çatdırım və tamaşaçıların, hansı ki, Facebookda bizi izləyirlər. Deməli, ümumiyyətlə, gələn ildən Azərbaycanda kart təsərrüfatında hətta belə inqilabi dəyişiklik olacaqdır. Çünki demək olar ki, vergi məcəlləsində də dəyişiklik artıq dünən qüvvəyə mindi. Onun da əsas qayəsi ondan ibarətdir ki, hər şey rəsmi olmalıdır. İndiyə kimi ola bilər, ikili mühasibatlıq vardı. Bəzi sahibkarlar öz dövriyyələrini gizlədirlər, amma elə bir mexanizmlər yeni vergi məcəlləsində qoyulub ki, məmuru dinləyicilərinin içərisində bir şey sahibkarlar varsa onlar da bilsinlər. O vergidən yayınmağın qarşısını alınmaq üçün qoyubdur, amma bu özü də kartdan və bank xidmətlərinin istifadəyə səbəb olacaqdır. Orada bir maraqlı mexanizm də var. Yəqin Eşən müəllim, siz də bunu izləyirsiniz. Deməli, yəni heç bir kampaniyasız və proqram olmadan da istənilən şəxs mağazaya gedərkən yaxud da istənilən iaşa müəssisəsində restoran və mağazalar aiddir o. Kartla ödəniş eləyəndə ödənilən əlavə dəyər vergisinin deməli
15%-ni geri alacaqdır. Biz bir gün bunu hesabladık, təxminən 100 manatlıq kimsə ticaret eləyəndə onun 2 manat 30 qəpiyi onu özünə qaydacaqdır. Yəni bu da var əvvəlcədən, amma bu gələndən olacaqdır. İndidən isə bu qayğı keç proqramı bir kampaniya kimi deyir ki, xeyr, bu proqramdır və daimidir. Daimidir. Bu yəqin gələn də artıq bu olacaqdır. Deməli bu 100 manat dövriyə eləyənlər nəinki o 2 manat 30 qəpiyə, hətta təxminən 10%-ə qədər olan bir məbləği də geri alacaq. Çox maraqlı yenilikdir. Biz bir qısa fasiləyə ayırıb yenidən studiyaya qayıdacağıq. Hər vaxtınız xeyir xanımlar və cənablar. Azərbaycan media məkanında dövlət xidmətləri sahəsində ixtisaslaşan ilk və yeganə radio olan Asan Radioya xoş gəlmisiniz. Radionun kapitanı Emin Musəvi və heyət sizi salamlayır və xoş uçuş arzulayır. Uçuşumuz 2018-ci ildən 2019-cu ilə olacaq. Uçuş zamanı sizə ən son xəbərlər, maraqlı verilişlər və gözəl musiqi təqdim olunacaq. Maariflənməyə hazır olun. Diqqətinizə görə təşəkkür edirik. Asan Radio, Yüzəfən. Asan Radio'da reklam. Yeni il, yeni il, gətir bol şanslar. Beynəlxalq bankda yeni kampaniya var. Qazan çoxlu hədiyələr və əlbət Baliyə iki nəfərlik səyahət. Ödənişləri kartımızla apar. Hər əli manatdan bir şans yarana. Krediti al Beynəlxalq bankda. Hər 500 manata bir şans qazan. Siz də Azərbaycan Beynəlxalq Bankının keçirdiyi lotereya kampaniyasında iştirak edin. Qaliblərdən biri olun. Kampaniya dekabrın 20-sindən başlayaraq bir ay davam edəcək. Ətraflı 937. İtaliyanın Andrews Tays brendi 2019-cu ilin ən son kolleksiyasını satışa çıxarıb. Yeni ilin qalstuk trendi Andrews Tays butikində. Ünvan Səməd Vurğun küçəsi 56, Heydər Əliyev sarayının yaxınlığında. Telefon 055-222-0174. 2019-dan nə gözləyirsiniz? Hədiyyə ya endirim, yoxsa ikisi də birdən? Optimal Electronics hər üçünü təklif edir. 2019 hədiyyə üstəgəl endirim kampaniyası başladı. Dekabrın 31-inə dək nağd və ya kredit fərqi yoxdur. Alış-veriş məbləğinin 20% dəyərində hədiyyə, 19% dəyərində endirim və ya hər ikisini birdən əldə edin. Yeni ildə evinizi optimalla yeniləyin. Ətraflı 012-954 və ya optimal.az. Bayram yaxınlaşır. Yanvarın 5-nə qədər Sabina Parfumeriya Kosmetika mağazalarında bayram endirimlərimiz 70%-ə dək çatdı. Əzizlərinizi bayram əhval ruhiyyəli hədiyələrlə sevindirməyə tələsin. Yeni iliniz gözəl olsun. Milana Hospitaldan xoş müjdə. Əgər sizdə baş ağrıları, gicəllənmə, qıc olma, əl ayaq ağrıları, iflic, zəiflik varsa, Milana Hospitala dəvət olunan Almaniyanın İni Hospitalının neyrocərrahı professor Bəhram Milaniyə müraciət edə bilərsiniz. Milana Hospitalda əməliyyatlar Almaniyadan gətirilən avadanlıqlarla ən yüksək səviyyədə icra olunur. Telefon 050-378-43-29. Ünvan Nərmanov rayonu, Əhməd Rəcəbli 1. Milana Hospital. AKB ilə yeni ili yeni fürsətlərlə qarşılayın. Yeni il münasibəti ilə AKB bütün məhsullarını həm endirimli, həm də kredit şərtləri ilə təqdim edir. AKB-dən məşhur Kafil Mütlaq, Santexnika, aksesuar brendlərinin keyfiyyətli məhsullarını 30%, seçilmiş məhsulları isə 40%-dən 75%-ə dək ilkin ödənişsiz, zaminsiz, 36 aya dək endirimli kredit şərtləri ilə 31 dekabra qədər əldə etməyə tələsin. AKB, hər bir evdə yerimiz var. Telefon 18-23.
Amerikanın Ashley Mebel firmasının Bakıda yeni mağazası fəaliyyətə başladı. Dünyada 834-cü olan bu mağazada müasir mebel dəstlərinə sahib ola bilərsiniz. Göstəricilərinə görə dünyada birinci olan Ashley Mebel mağazasında yataq, qonaq, uşaq, divan dəstləri ilə yanaşı yumşaq döşəklər və mövsümə uyğun bağ mebellərini də ala bilərsiniz. Ünvan: Albert Agaronov 8B, keçmiş Həsən Əliyev 110C. Telefon 055 525 85 95. Parabokt istiqrazları qayıdır. Nə? Nə deyirsən? Eşitmirəm abala. Deyirəm ki, ha, Parabokt istiqrazları qayıdır. Parabokt 14% ilə 36 ayadək manat və dollar ilə istiqrazlar təqdim eləyir. Ətraflı məlumat 139 və ya parabokt.az. Parabokt, paranızın etibarlı evi. Harda? Mbabut'ta. İndi Mbabut'ta mebel al, meşe texnikasını hediye kazan. Mbabut'la eviniz daha rahat. Yüksək səviyyəli xidmət, ən müasir tibbi avadanlıqlarla təchiz olunmuş palatalar, ümumi, uşaq, üst çənə, plastik, kardio və neyro cərrahiyyə, oftalmologiya, travmatologiya, invaziv kardiologiya, qulaq-burun-boğaz xəstəlikləri, urologiya və ginekologiya şöbələrində tanınmış alim və mütəxəssislərin iştirakı ilə ən müasir və mürəkkəb əməliyyatlar. Bütün bunlar Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında. Həmçinin klinikanın laboratoriya və şua diaqnostika şöbələri 7 gün 24 saat xidmətinizdədir. Ünvan: Səməd Vurğun küçəsi 155, Əbülfəz Qarayev adına Uşaq xəstəxanasının yanı. Telefon 012-923. Tədris cərrahiyyə klinikası. Sağlamlığınız məsuliyyətimizdir. Qalleri Güllər və Hədiyələr və Qalleri Furkis oyuncaqlar mağazalarında yeni il aksesuarlarının satışı başladı. Burada siz ağla sığmayacaq çeşiddə yeni il aksesuarlarını əldə edə bilərsiniz. Qalleri Güllər və Hədiyələr və Qalleri Furkis oyuncaqlar mağazaları. Məlumat üçün 012 510 9995. Azərbaycan tarixi və mədəniyyətini özündə əks etdirən İtaliya qalstukları Andrews Tice butikində. Tariximiz və mədəniyyətimiz İtaliyanın məşhur qalstuk ustalarının dizaynında. Ünvan: Səməd Vurğun küçəsi 56, Heydər Əliyev sarayının yaxınlığında. Telefon 055-222-0174. Asan Radioda reklam. 050-60-06-100. Asan Radio və Azərbaycan Beynəlxalq Bankı təqdim edir. Bank saatı. Bir daha salamlayırıq sizi. Mən Əli Əhmədov, Asan Radiodan salamlayırıq. Biz bu günləri cashback xidmətindən danışırıq. Hansı ki biz ticarət eləyəndə öz kartımızla, plastik kartla, artıq ona bilmirəm nə qədər plastik demək doğrudur. Çünki burada o qədər çiplər yerləşdirilib ki, sadəcə biz öyrəşmiş ona plastik kart deməyə. Və xərclədiyimiz məbləğin bir hissəsi geri qayıdır. Bu, Beynəlxalq Bankın qayğıkeş proqramı üzrədir. Bizim bugünkü studiyamızın bugünkü qonağı Azərbaycan Beynəlxalq Bankının Pərakəndə Biznes Departamentinin direktor müavini Elşən Cəfərovdur. Elşən mənim, biz bayaqdan danışırıq, cashback-dən əhali necə yararlana bilər, faydalana bilər. Siz misallar dediniz, tutaq ki, kimsə televizor alırsa və yaxud da telefon alırsa və yaxud da hətta otel də ola bilər. Ümumiyyətlə, nə qədər şirkəti əhatə eləyir, hansı sahələri əhatə eləyir bu proqram? Deməli, fəaliyyət sahəsindən asılı olmayaraq, demək olar ki, bütün ticarət xidmət müəssisələri bizim şəbəkədə mövcuddur. İlk öncə bir məqamı vurgulayım. Kart sahiblərini daha çox maraqlandıracaq bir məqamdır ki, burada heç bir qeydiyyatdan keçməyə ehtiyacı yoxdur. Yəni, bu, belə deyək, davamlı biz bunlarla bağlıdır. Suallar daxil, müraciətlər daxil olur bankın məlumatına. Qeydiyyatdan keçmək lazımdır. Qeydiyyat keçməyə ehtiyacı yoxdur. Beynəlxalq bankın kartı Beynəlxalq varsa... Beynəlxalq bankın kartın sahibi isə avtomatik olaraq qayğıkeş klubunun da üzvüsüz deməkdir. Fərqi var, pensiya kartı, sahibkar kartı... Fiziki şəxslərə verilən fiziki kartlardır. Fiziki şəxslərə, bəli. Pensiya, əmək haqqı, debit və kredit rejimli kartlardır. Hətta kredit kartlarda istifadə olunur. Amerikan Express
Express kartları istisna olmaqla bunu vurğuluyuruq belə. Çünki American Express kartlarını növbəti il çox fərqli bir kampaniya müştərilərimizə gözləyir. O ayrıca bir kampaniya olacaqdır. Deməli, bütün sahələrə aiddir bunlar. Bəli. İndi mən soruşum, tutaq ki, kiçik sahibkarlar ola bilərkən, kiçik, ya orta, böyük sahibkarlar, ticari şəbəkələr, onlar bu proqrama qoşulmaq üçün neyə etməlidirlər? Sadəcə banka belə deyim, müraciət etmələri kifayətdir. İstər məlumat mərkəzi üzərindən olsun, telefonla və yaxud da bankın istənilən bir müştəri xidməti strukturuna, yəni şöbə və ya filialına yaxınlaşıb müraciətlərini yerləşdirsinlər. Biz dərhal onlara geri dönüş edib belə müvafiq addımlar atacağıq ki, o tərəfdaş siyasətində olsun. Aha, hansısa bir tələb varmı ki, tutaq ki, ayrılıq dövriyyəsi bu qədər olmalıdır, yaxud da Bakıda, yoxsa regionlarda olmalıdır. Hal-hazırki limit... tərəfdaş siyahımıza az önce qeyd etdim, 200-dən artıq belə deyək, artıq belə subyekt var, mövcuddur. Onlar bir məkan olaraq həm Bakı, Bakı ətrafı və regionlarda da mövcuddurlar. Aha. Yəni bunun belə bir bir məhdudiyyət yoxdur. O ki qaldı dövriyyə məsələsinə. Belə bir məhdudiyyətimiz də yoxdur. Nə qədər dövriyyəsi olsun, bəli, bəli. Fərqi yoxdur. Fərqi yoxdur. Bax, burada müştərinin qazandığı nə qazandığı məlumdur. O öz xərclədiyi pulun bir hissəsini götürür. Bəli. Bankın da nə qazandığı məlumdur, ondan da dövriyyə keçir. Bəli. Bəs bu obyektin sahibinin, o müəssisənin onun faydası nədən ibarətdir? Təbii ki, onun üçün də faydalıdır. Dünənə kimi Lorisildə desə, dünənə kimi onun obyektinə, təsərrüfat subyektinə gəlməyən müştərilər artıq gəlir. Çünki bu qayğıkeş klubu ilə bağlı SMS paylaşımlar edilir, bunun promosu gedir. Artıq Beynəlxalq Bankın kart sahibləri bilirlər ki, onlar o kart klubun üzvüdürlər və tərəfdaşlar siyasi ilə Beynəlxalq Bankın rəsmi internet səhifəsindən tanış olub həmin məsələlərdə alış-veriş edə bilərlər. Məhz bunlar üçün təsərrüfat subyektləri üçün bu yeni müştəri deməkdir. Aha. Bir məsələni soruşum. Tutaq ki, bizdə indi çoxlu vətəndaşın bayaq dedim 6 milyona yaxın təxminən kart var, əgər səhv eləmirəmsə. Bunlar 6 milyon nəfər deyil. Sadəcə elə adam var ki, 2-3 kartı. Bəli, məsələn, əlavə kart ola bilər. 3 dənə kartım var. Yəni belə adamlar necə? Eləsi var ki, Beynəlxalq Bankın da kartı var, başqa bankın da kartı var. Vəsaitlərin öz kartlarından, o birisi kartlarına olanda olmur. Bu proqramda iştirak eləmək üçün öz vəsaitlərin kartlarındakı, digər kartlarındakı vəsaiti həmin o Beynəlxalq Bankdakı karta köçürməsi mümkündür? Bəli, bəli, köçürdür və bir istifadə edə bilir bu klubda. Amma köçürdəndə onda faiz tutulur. Yəni, belə bir primitiv bir nümunə ilə keçsək bunun üstündən, ümumiyyətlə 1-1,5 civarında dəyişir, faiz civarında dəyişir, bir, köçürmə. Bir ya da bir faiz, bir bəli, yarım faiz. Faiz ətrafında dəyişir, köçürmə. Amma yəni, tam riyazi bir hesablama eləyək. Deyək ki, bu köçürməni etdi müştəri bir kartından Beynəlxalq Bankın kartına. 1,5 faiz, belə deyək, burada ondan bir komisyon haqq tutuldu, itkiyə məruz qaldı. Hamısı daha sonra getdi, bir təsərrüfat subyektində bir 10% qayğıkeş gəlir əldə etdi. Biz bunu belə adlandırmışıq. Nəticə etibarilə 8,5% yenə də müştəri belə deyək də qazanmış yəni olur. Aydındır. Bir məsələni biz dinləyicilərimizin nəzərinə çatdıraq ki, biz həm də Facebookda canlı yayınlanırıq 012-56-56-100 nömrəsindən zəng eləmək olar proqrama və ya 070-65-56-100 nömrəsinin WhatsApp-ına yazmaq olar. Beynəlxalq Bank bildiyimə görə loteriya, yeni loteriya da start veribdi. Nə vaxtdan? Dekabrın 20-dən. Dekabrdan. Başlanıbdı. Burada kim iştirak eləyə bilər? Azərbaycan Beynəlxalq Bankının ödəniş kartı, plastik kart sahibləri. Yenə də istənilən kart sahibləri. Bəli, bəli, bəli. İstənilən kart sahibi 50 manat və üzəri alış-veriş edən zaman hər 50 manat onun üçün bu loteriyada bir uduş şansı deməkdir. Eyni zamanda bankdan loteriya dövrü ərzində 500 manat nağd kredit əldə edən müştəri, yəni hər 500 manat məbləğ onun üçün bir uduş şansı deməkdir. Hə, kart kredit alanlar da. Bəli, bəli, bəli. İkisində də həm 50 manat ya dövriyyə eləməlisən, ya da ki 500 manat kredit almalısan. Mən bir məqam vurulayım. Bizdə bu loteriya ilə paralel olaraq 10 yanvara dək kredit kampaniyası var ki, biz 19% saldıq faizlərimizi, illik faiz dərəcəsini. Bu isə nə deməkdir? Müştərilər paralel olaraq bizim o kampaniyadakı endirimlərimizdən yararlanmaqla yanaşı həm də loteriya iştirakçısına çevriləcəklər kreditləri. Eyni zamanda qayğıkeş klubuna qayıtmış olsaq,
bu klub çərçivəsində də alış-veriş edən müştərilər həm cashback məbləğlərini əldə edəcəklər, həm də yenə də lotereya iştirakçısına çevriləcəklər. Yəni kredit kartı, kredit götürürəm bankdan, həmin kartla gedib nəsə alanda da həmin cashback olacaqdır. Bəli. Bir məsələ vardı. Dediniz ki 50 manatdan yuxarı. Tutaq ki 100 olanda 2 dənə şans əldə ilə. Bax tutaq ki qağıçış proqramı çərçivəsində kimsə gedib 10.000 manatlıq ticarət edir, alver eləyir. Ya 10.000 çox oldu, 1.000 manatlıq deyək. Hər 50 manata bir düşür, belə çıxır ki, 1.000-dən 20 şans qazanmalıdırlar. Amma dediniz ki, bunun 10%-ə qədəri geri qayıdır. Tutaq ki, 10%-ə qədər qayıtdı və burada oldu qaldı 900 manat. O 18 şans gəlir, yoxsa 20 şans gəlir? 20 şans gəlir yenə də. Biz çünki, belə deyək, alış məbləğinə şamil edirik bu dur şansı. Bu isə 1000 manatdırsa artıq dövrəyə necə olubsa elə olur. Bəli. Bu pul necə gəlir ona? Müştəriyə dərhal çatır? Qayğıkeş, bəli, bu çərçivəsində dərhal çatır. Yəni sabah ya bir gün heç yerə getmək lazım deyil? Yox, heç yerə getmək, registrasiya, qeydiyyat keçmək ehtiyac yoxdur. Dərhal vəsait geri qayıdır. Dərhal geri qayıdır. Bir məsələ də vardı. Sizdə bu lotereyada əsas uduş nədən ibarətdir? Lotereyada müxtəlif pul uduşları, dəyərli smartfonlar, kompüter, notebooklar var. Amma ən əsas, belə deyək, müştərilərimizi həyəcanlandıracaq hədiyə Bali adalarının 2 nəfərlik 5 ulduzlu oteldə bir həftəlik səyahət paketidir. Bu səyahətdir. Bəli. Bir məqamda vurğulayım ki, digər burada mərhələ-mərhələ keçirilir. Digər mərhələlərdə iştirak edən müştərilər və qalib olan müştərilər final mərhələsi olan bu Bali mərhələsində də iştirak edə biləcəklər. Aha, bir məsələni diqqətə çatdırım. Səhv eləmirəmsə, yaz kampaniyasında Maldiv adalarında siz bəli. May ayında oynamışdınız deyəsən. Tamamilə doğru. Həmin vaxtı deməli orada ilkin olaraq ancaq otelin özü nəzərdə tutulmuşdu və səyahətin qiyməti. Sonra bir səfərləmirəmsə pensiyacı qadın uddu. Pensiyacı qadın uddu. Biz bütün digər xərclərdə belə deyək, öz üzərimizi götürdük. Orada transfer və digər xərcləri də öz üzərimizə götürdük və müştəri də məmnun oldu. Aha. Bir məsələni soruşum. Siz bir avasitə kartlarla məşğul gələn ildən bu kartlara marağın artması nə qədər aktivləşmə gözlənilir? Bax biz bayaq danışdıq vergi məcəlləsi ilə bağlı. Bəli, az öncə sizin qeyd etdiyiniz vergi məcəlləsi bankların o cümlədən Azərbaycan Beynəlxalq Bankının müştəri yönümlü kampaniyaları, proqramları sözsüz ki hiss ediləcək dərəcədə artımı belə deyək gətirəcək özünlə bərabər. Təmin edəcəkdir. Bəli, bəli. Deməli mən sahibkarların nəzərinə çatdırım ki, gələndən kassa aparatlarına da yeni tələblər qoyulacaqdır. Yəqin ki siz də bunun məlumatısınız. Deməli kassaya istənilən vurulan istənilən əməliyyat dərhal vergilər nazirliyində görünəcəkdir. İndi belədir ki, əməliyyatlar yığılır, axşamüstü onu çıxardırlar və onu göndərirlər. Gün sonu hesaba çıxarır. Gün sonu hesaba çıxır. Bəzən orada müdaxilə etmək halları da olurdu. Məhz buna görə artıq tam şəffaflıq təmin olunacaq. Şəffaf olacaqdır və deməli, bayaq dedik ki, hansı ki əlavə dəyər vergisinin 15%-i geri qaytarılacaqdır. Amma gələn ildən kimsə nağdsız, nağd əməliyyat eləyəndə də onun geri qayıdacaqdır vəsaitlərindən. Çünki deməli, onda da artıq 10% olacaq. Tutaq ki, biz gedib mağazada nəsə alırıq, amma biz nağd alanda 10% əlavə dəyər vergisinin 10%-i qədər gəlir əldə edirik. Təxminən 100 manata 1 manat 60 qəpik əldə edəcəyik. Amma kartla ödəniş eləyəndə 1 manat 2 manat 30 qəpik əldə edəcəyik. Bu da üst-üstə bir neçə kampaniyasına əməli başdı. Üstəli bizim qarşıya şkolun üzvüdürsə, əlavə də faizlə qazanacaq. Faizlə qazanacaq. Bir də ki, İBAN vasitəsilə biz keçən dəfə demişdik, İBAN mobil proqram vasitəsilə biz kartdan karta ödəniş eləyə bilərik. Adamlar öz kartlarına, müxtəlif kartlarla məhz bu qayğıkeş proqramında iştirak eləmək üçün burada ödəyə bilərlər. Bəli, bəli. Bir məqamı vurğulayım, İBAN-la bağlı iki növbəti ilin sonuna qədər 2019-cu ilin 31 dekabr tarixini dək bizim belə bir qərarımız var. İBAN mobil istifadəçiləri İBAN üzərindən bir sıra xidmətlərdən pulsuz yararlanır. Bəzi xidmətlər isə xüsusi güzəştlərimiz var. Məhz belə deyək, həm bu güzəştlərdən yararlanıb, həm də qayğıkeş klubun gəlirindən yararlanıb. Yəni bu ilin axırına kimi bütün növbəti ilin sonuna qədər. Gələn ilin sonuna qədər bütün xidmətlər pulsuzdur. Elşən müəllim, təşəkkür edirik bizim studiyamıza gəldiyinizə görə və bizim suallara cavab verdiyimizə görə. Gördüyünüz kimi kart sahiblərini çox maraqlı avantajlar, belə deyək, yaxşı üstünlüklər gözləyir. Ondan faydalanmaq lazımdır, amma ondan əvvəl
əhalini maarifləndirmək lazımdır ki, onlar kartların yaxşı istifadə eləməyi və bundan faydalanmağı bacarsınlar. Biz sizinlə bir də növbəti həftə görüşəcəyik. Sağ olun, salamat qalın.